Salam əziz dostlar, mən bugün sizə Sumqayıt Texnologiyalar Parkından danışacağım. Danışmamış bir keçid eləyim. Demək, bu yaxınlık yanvar ayında mən həm prezident aparatında, həm də birinci vitse-prezidentin qəbulunda oldum. Əhali işin gücünü atıb Azərbaycan bütün rayonlarından yüzlərlə hər gün insan həm prezident aparatına, həm də birinci vitse-prezidentin qəbuluna gəlirlər. Bunun bir səbəbi var. Yerlərdə əhali haqqı, ədaləti tuta bilmir. Yəni, heç kim bir yerlərdə haqqı, ədalətə baxmır. Hər şey rüşvətlə, hər şey tapşırıqla həll edilir. Ona görə də cəmaət ümidini prezidentə və birinci vitse-prezidentə bağlayır. Çox təəssüf ki, prezident aparatından da birinci vitse-prezidentin dəftərxanasında eyni xislətli insanlar oturub. Yəni, onlara əhalinin güzaranı, vəziyyəti yox, öz şəxsi maraqları daha üstündür. Məsələn, sən şikayət edirsən, belə dedə bir rayon icra başçısından, onlar həmən şikayəti həmin rayon icra başçısına göndərirlər ki, səndən şikayət var. O da həmin adamı çağırır, deyir ki, uzaqbaşı prezidentə şikayət eləməyəcəkdir. Bu da göndərib üstümə. Get nə bacarsan elə. Yəni, bugün Azərbaycanda vəziyyət budur. Haqq, ədalət ikinci yox, üçüncü, bəlkə də beşinci plana keçib, kölgədə qalıb. Bugün Azərbaycanda haqq, ədalət deyilən şey yoxdur. Pulun var, imkanın var, sözün düzdür. Nə qədər sübutun, dəlilin varsa, sən ikinci, üçüncü sort insansan. Eynən həmin hadisələr bizim başımıza gəlib. Sumqayıt Texnologiyalar Parkı deyilən bir qurum var Azərbaycanda. Həmin qurumun rəhbərliyinə 2024-cü ilin 2023-cü ilin may-iyun aylarında, aprel-may aylarında bəlkə də bir Kürd dəstəsini gətiriblər, Hicran Valiyeva başda olmaqla. Siz bilirsiniz ki, mən özüm milliyyətcə tanışam və milli ayrı seçkiliyi mənlik deyil, amma olanı deyəcəm. Həmən bu Kürd dəstəsi Hicran Valiyeva başda olmaqla, Mehman Əhmədov onun köməkçisi, həmən bu Kürd dəstəsi həmən zavodda milli ayrı seçkiliyi edirlər. Onlarla Talış əsilli insanı məhz Talış olduqlarına görə işdən çıxardıblar. Həmən insanların içində mənim yoldaşım da var. Mənim yoldaşım direktorun sayısı işləyirdi orada. Onu qeyri-qanuni olaraq oradan göndərdilər Sumqayıt Üst Trikotaj fabrikinə, hansında ki, ilanlardan, qurbağalardan başqa heç kim yox idi ki, orada dəli olsun, o da xəstələnsin və gəlsin, öz xahişi ilə işdən çıxsın. Yəni, bunların xisləti belədir. Hicran Valiyevin dəstəsinin xisləti belədir. Onlar əvvəl insanı sındırıb, sonra onu işdən çıxardırlar. Yəni, onlarla belə fakt var ki, insanı sındırıblar, İTL işçisi aparıb ambarda hammal işlədiblər, sonra işdən çıxardıblar. Yəni, onlarla belə fakt var və çox təəssüf ki, bunların da əksəriyyəti Talışlardır. Yəni, bu Kürd dəstəsinin anti-Talış fobiyası var. İndi mən bilmirəm, bu Hicran Valiyeva hansısa Talış nəsə eləyib və yoxdur onun yaxını Mehman Əhmədova hansısa Talış nəsə eləyib, ola bilər. Və onlar bu nəsənin qisasını bütün millətdən almaq istəyirlər. Biz onlardan məhkəmələrə şikayət elədik. Mən bu barədə danışacağam, amma mən bugün qısa danışıram. Bugün mən bu məhkəmələrə toxunmayacağım. Bizdə onu demək istəyirəm ki, Sumqayıt məhkəmə kompleksində işləyən hakimlərin əksəriyyəti ya tapşırıqla, ya da rüşvətlə qərar verirlər. Onların içində Aynur Behbudova, Sumqayıt Şəhər Məhkəməsinin hakimi, özünü Sumqayıt Texnologiyalar Parkının vəkili kimi aparırdı. Sumqayıt Apellyasiya Məhkəməsinin hakimi Lalə Rəhimli və onun kollegial yoldaşları. Bu insanlar özlərini Sumqayıt Texnologiyalar Parkının vəkili kimi aparırdılar və onlar bütün sübutlara, bütün dəlillərə baxmayaraq
Sumqayıt Texnologiya Parkının xeyrinə qərar verdilər. Hətta Lalə Rəhimli dünən mənə məsləhət də verirdi. Səndə səs yazıları var, bunların cinayətini sübut edən. Sən ondan hüquq mühafizə orqanlarına müraciət elə. Mən həmin səs yazılarla əgər məhkəməyə müraciət eləmişəmsə, məhkəmə buna bir tədbir görmürsə, yəni Azərbaycanda ən ali qurum məhkəmə sayılmalıdır. Qanunla belə olmalıdır. Çox təəssüf ki, belə deyil. Onlar da icra başçılarından, kimlərdənsə asılıdırlar. Amma heç kimdən asılı olmalı deyirlər. Məhkəmə ən ali qurumdur. Əgər məhkəmənin, apellyasiya məhkəməsinin hakimi mənə məsləhət görürsə ki, sənin əlində faktlar var, sən bu faktları apar hüquq mühafizə orqanlarına ver, onlar üçün cinayət işi açsınlar. Mənim Lalə Rəhimlinin məsləhətinə ehtiyacım yoxdur. Mən hüquq mühafizə orqanları haqqında da danışacağım. Onlara da mən dəfələrlə müraciət eləmişəm. Hörmətli dostlar, bu mənim giriş videom idi. Hər 2 gündən, 3 gündən bir mən Sumqayıt Texnologiyalar Parkı ilə, hüquq mühafizə orqanları ilə, məhkəmələrlə bağlı çıxışlar edəcəyəm. Və ümidvaram ki, mənim çıxışlarımı paylaşasınız. Çünki bu bir nəfərin dərdi deyil, bu bütün Respublikanın dərdidir. Heç kəs öz haqqını sübut eləyə bilmir. Əgər mən öz haqqımı sübut eləyə bilmirəmsə, demək kimsələr belə deyək də, mən qanunları bilən insanım. Mən qanunları bilə-bilə öz haqqımı, öz hüququmu sübut eləyə bilmirəmsə, demək sadə vətəndaşların vəziyyəti daha pisdir. Daha acınacaqlıdır. Mən yenə də deyirəm, hər gün prezident aparatına, birinci vitse-prezidentin dəftərxanasına yüzlərlə insan şikayətə gəlir. Niyə? Çünki yerlərdə haqq və ədalət deyilən şey yoxdur. Mən buradan Azərbaycan Respublikasının prezidentinə səslənirəm. Cənab prezident, siz dediniz ki, bundan sonra şikayətlərə elə baxılmayacaq, şikayətlər nəzarətə götürüləcək. Və mən sizin həmən sözünüzə inandım. Və prezident aparatına şikayətə gəldim. Çox təəssüf ki, köhnə stildə gedirlər sizin əməkdaşlarınız. Heç bir şikayət nəzarətə götürülmür, cənab prezident. Mən sizə yenə də müraciət edirəm. Bu xalqın sizdən başqa güvənəcək yeri yoxdur. Və sizlə xalqın arasında böyük bir uçurum yaradırlar bu məmurlar. 44 günlük müharibə göstərir, xalq sizin dalınızda necə durub, arxanızda necə durub. Həmən xalqa siz bugün arxasında durmalısınız. Çox təəssüf ki, xalqla sizin aranızdakı o uçurumu bugünkü həmən məmurlar yaradır. Həmən məhkəmələr yaradır, həmən polislər yaradır, həmən prokurorluq işçiləri yaradır, həmən Hicran Valeyhovlar yaradır, həmən Əhmədovlar yaradır. Mən uzun-uzadı danışmaq istəmirəm. Mən gələn çıxışlarımda yenə də prezidentə müraciət edəcəm. O qədər müraciət edəcəm ki, mənim bu çıxışlarımdan biri axır ki, prezidentə çatacaq. Sağ olun, gələn görüşlərə dək.